Lift işləmir, pləkənsə sökülüb. Bu mənzərə paytaxtın Səbail rayonundakı binalardan birində hökm sürür. Bəs sakinlər mənzillərinə necə qalxırlar? Ətraflı sujetdə. Hazırda olduğumuz ərazi Zərifə Əliyeva 59 ünvanıdır. Belə ki, bu binada bir neçə gündür ki, lift işləmir. Sakinlər gedib gəlmək üçün mənzillərinə pləkənlərdən istifadə edirlər. Artıq 2 gündür ki, pləkənlərdə də təmir işləri aparılır. Sakinlər evlərinə gedib gəlmək üçün bu cür təhlükəli pləkənlərdən istifadə edirlər ki, bu da onların həyatı üçün təhlükəlidir. Pləkənin yani ki, dünəndən belə olub, liftdə budur, pləkən dünəndən olub, sündəydi, remont yaxşı. Araşdırma zamanı məlum oldu ki, bu bina tarixi bina olduğu üçün ərazidə Bakı Abadlığı tərəfindən təmir bərpa işləri həyata keçilir. Həmin pləkən də dünəndən sökülüb. Deformasiya uğran pləkənlər sökülür və söküldükcə də köhnələri saxlamırıq. Biz köhnələri də sınmışları da çıxardırıq və yenisi ilə tam şəkildə əvəz olunur və sakinlərin ixtiyarına verilir. Dünən söküntü tamamlanıb, zibillər sahədən müəyyən müddətdə uzaqlaşdırılıb. Bugün yenidən iş bərpa olunub. Günün sonuna kimi bir saat 9-a da olsa, 10-a da olsa biz pləkənləri sakinlərin ixtiyarına verəcəyik. Mühəndis həmçinin bildirdi ki, binanın daxilində restorasiya işləri mərhələli şəkildə aparılır. İşlər yaxın vaxtlarda tamamlanacaq. Qaldı ki, liftin işləməməsinə buna onlar cavabdeh deyil. Məsələ ilə bağlı Bakı Lift İdarəsinə müraciət etdi. Qurumdan bildirildi ki, həmin ünvanda onlar xidmət göstərmir. Çünki binaya lift sonradan quraşdırılıb. İlkin Fikrətoğlu, Elşad Bayramoğlu, Pərviz Əliyev, ATV Xəbər.